hazır 3-5% bu kəsim, aktiv kəsim fürsiyə çıxmalıdır. Sözünü deməldi, etirazını bildirməldi. Daha müxtəlif formalarda haqqını tələb eləməldi. Haqqını tələb elə. Haqqını tələb elə. Necə ki, Qarabağı savaşı baldın, canını verdin. Bütün hüquqlarını da alacaqsan Qarabağ kimi. Bu sözləri kanalın üçün efirində yayımlanan açıq söz verilişində kanalın üçün rəhbəri Anar Orucov bildirib. Quru sərhədlərinin bağlanılması məsələsinə də toxunan Orucov, insanların azad şəkildə Gürcüstan'a keçidinin təmin olunması gərəkdiyini, onların ailəsini, yaxınlarını görməyə hüquqlarının olduğunu bildirib. Ətraflı müsahibəni izləyək. Bizim izləyicilərimiz, Azərbaycan xalqı, Azərbaycanın aktiv insanları Səbət bütün insanlarımızın hər kəsindən getmir. Bizim çağa bildiyimiz insan kəsimi, onlar haqqlarını tələb eləməlidilər, nail olmalıdırlar. O haqqın bir də odur ki, sən maşınına oturub Gürcistan'a keçə bilməlisən və öz əzizlərini görə bilməlisən. Tofiq bəy nümunəsində olduğu kimi, Allah dünyasını dəyişənlərimizin hamısına rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizin, dünyasını dəyişənlərimizin hamısına rəhmət eləsin ki, kimlər göz ki, canına qıldılar. Amma ananın yasına gedə bilmək qədər Sənin bir haqqın yoxdursa, hansı başqa bir haqqdan danışırıq biz bu ölkədə? Bax, bərbadlıqçılığımızın kökü bunun üzərində qurulub. Amma hamımız buna üzülürük. Amma hamısı reaksiya veririkmi buna? Vermirik. Ən yaxşısı Allah sağ olsunlar. Bizi 2-3 min insan izləyir burada canlı efirdə. Baxırlar, fikirlərimizi paylaşırlar, amin deyirlər. Sağ ol deyirlər bizə. Amma haqqını tələb etməyə gələndə hamımız bir addım axıırıq sanki bir addım asta gedirik sanki. Bir mənalı şəkildə mənin olmaq lazımdır ki, söhbət məs Əliyev iqtidarından getmir. Bütün iqtidarların qurulmuş və qurulacaq bütün iqtidarların mahiyyətində güc var. O gücü isə yenməyin bir yolu var. Bu iqtidarda içində olmaq şərti ilə, başında olmaq şərti ilə haqqını tələb edən vətəndaş olmaq lazımdır. Ən azı 3-5% bu kəsim, aktiv kəsim sə çıxmalıdı, sözünü deməldi, etirazını bildirməliydi, daha müxtəlif formalarda haqqını tələb etməliydi. Haqqını tələb elə. Necə ki Qarabağı savaşıb aldın, canını verdin. Bütün haqqlarını alacaqsan Qarağaç kimi. Təbii ki inanıram ki bu olacaqdı. Bunun zamanla bağlı problemi var. Bir gün olacaqdı. Bir gün biz doğrudan da insanlar daha çox maarifləndicəklər, daha çox başa düşəcəklər ki, bilirsən, sən mənim o qədər təbiqi haqqı mərdindən ala bilməzsən. Azərbaycanda Azərbaycanın mədəniyyətində, kültüründə, bizim ənənələrimizdə hakimiyyətin atadan oğla keçməsi, bir adamın davamlı qalması haqqında heç bir nümunə yoxdur. Bilirsiz bizim nağıllarımızda nə var? Ən sadə ədəbiyyat nümunələrimizdə yeni paşxa seçmək lazım gəldikdə quş uçurdular. Şansa verərdilər onu. Kimin çiyinə düşərdisə onu paşxası edirdilər. Azərbaycan xalqının ənənələrində bu qədər Öz zamanının sadə görünüşlə bir demokratik prinsipləri var. Bax, biz buna nail olmalıyıq. İnsanlar çıxmalıdılar. İnsanlar sözlərini deməlidilər. Etirazlarını eləməlidilər və haqqlarını almalıdılar. Niyə bir icra başçısı, niyə bir məmur, niyə hansısa rayonun polis müstəntiqi, prokonluq müstəntiqi o qədər böyük sərvət sahibi olmalıdı ki, bu ölkədə bir qazi sözünü öldürməlidir? Niyə? Facianın, facianın belə deyim, tam ortasındayıq, ey biz. Əslində belə illər sonra biz bu duruma baxacağıq, normal bir ölkəmiz olacaqdı. Amma bugünkü günlərə baxanda xalq həm də özü özünü çox qınayacaqdı. Əminliklə deyirəm bunu. Sovet zamanında bir ifadə var idi, durğunluq dövrü deyirdilər. Durğunluq və insanların da heç bir fikir bildirmədiyi dövrlər. Bax, bu durğunluğun al bir addım daha altında olacaq bir dövr olacaq. Haqqını tələb eləməyən insanlar dövr olacaqdı. Haqqımızı tələb etməliyik, istəməliyik və nail olacağıq bununla putum onlara da. Ona görə mən hörmətli izləyicilərimizdən bir daha onu xahiş eləyirəm. Bizim ölkəmizi daha yaxşı, firavan, daha normal, daha yaşanaqlı bir duruma gətirmək üçün tək bir yolumuz var. Qanunları işlətmək, haqqımızı istəmək və o haqqı ki, Allah bizə verib, o bizim ana südümüz qədər bizə bizim halalımızdır, o haqqı almaq. Və O haqqı almaq üçün mütləq ayağa durmaq və o haqqı istəmək lazımdır. Yenə Azərbaycan bir atalar sözünə müraciət edeyim. Ağlamayan uşağa pəpə verilməz, görək verilməz. Siz mütləq onu istəməyəcəksiniz. İstəməsəniz o haqqınızı heç kim verməyəcəkdi. Hələ savaşmaq bir tərəfə, onu ən azından istəmək lazımdır. Durun, tələb eləyin və istəyin bunu.